Salam, xoş gördük əziz şagirdlər, əziz balalar. Sınaq 19-a başlayaq. Əmiyə hörmət olmaq olaraq kanala keçib, kanalı bəyənməyi, rəy yazmağı unutmayın. Demək belə, sınaq 19, A bərabər A, B, C, D, D bərabər 3, 4, N, A, üstəqil, N, B, cəmin, tab. N, A, A'nın elementləri sayı neçədən görə? 1, 2, 3, 4, 4 dənə. N, B isə 3, 4, 2 dənə. N A üstü gəl 10, N B 4 üstü gəl 2, bərabər 6. İkinci. 2-də 1 kəsrinin surət və məxrəzindən hansı ədədə əlavə etdikdə kəsrin qiyməti 2-yə bərabər olar. Deməli, 2-də 1-dir, düz, deyilmi? Surət və məxrəzində hər hansı bir X ədədə əlavə etsək, kəsrin qiyməti olacaq 2. 2-nin məxrəzində 1 yazıb tənasub kimi həll edək. Deməli, 2 üstü gəl X-i, bunu vururam 2-yə. Bunu da vururam 1'e. 1 üstü gəl x'i da vururam 1'e. 2'ni vururam 2, x'i vururam 2. 4 üstü gəl 2x, bərabər 1 üstü gəl x. Burada yerlərini dəyişsək, 2x çıx x, bərabər 1 çıx 4. 2x'dan x çıxıram, x eləyir. 1'dən də 4 çıxıram, mənfi 3. Cavabı nə oldu? Mənfi 3, c var yəni. İndi keçək 3-cüyə. 9'a 4 üstte gel. 4 tam onda 5 burada. 0 tam onda 4'ün kvadratı. 0 tam onda 4 bu 0 tam onda 4. 0 tam %16 idir. Demek ki 0 tam %16. Üstte gel 0 tam %84. 0 tam %16 ile 0 tam %84'ü toplasaq. 1, 1. 9'da 4 üstte gel 4 tam onda 5'de 1. Bunun məxrəzi 9 isə, bunu da surət məxrəzini 2-yə vursam 9 eləyəcək. 9-a 4 üstə gəl. 4 tam onda 2, 5-i 2-yə vururam 9 eləyir. 1 də 2-yə vururam 2 eləyir. 7-də 9-da 6 ixtisar gedir. 3-də 2. Məsələn. 4, 3-də 2 demək. D variantı. Demək 4-cü şəkil əsasən silindirin həzmini tapın. Silindir həzmin düsturu belədir. V bərabər pi r kvadratı vur h. H hündürlükdür. Demək. H budur. 5. Radiusdə 2 verilir. Sonra yerinə qoyaq. Pi vurulsun r. 2-nin kvadratı. R 2-nin kvadratı vur h. H da 5. 2-nin kvadratı 4. 4 da 5. 20. 20 pi. D variantı. Dörtdən sonra 6-nı yazıb. 6-cı. Yəni görüm, neysə düz gəlmədi. Neysə, yəni yox. Deməli, bu ədədlər sırasının ən böyük fərqini tapın. Ən böyük fərq nədir? Ən böyük ədəddən ən böyük qiyməti çıxırıq. Ən kiçik qiyməti. Baxaq, ən böyük burada nədir? 14. Ən kiçik 4. Bərabərdir 10. Yox, 3-ü görmədim. 3, ən kiçik 3 imiş. 14 çıxım. 11. 7-ciyə baxaq. 4-dən 4-ə üstə gəl. 4-dən 2-yə. P, n-dən n-ə n faktorial deməkdir. Sonra P, n-dən k-yə isə n faktorial bu, n çıxılsın, k faktorial deməkdir. İndi 4-dən 4-də olur, deməli n faktorial, yəni 4 faktorial. Bu da olur nə? Buna görə. Bax, n-in yerinə 4 yazıram, k-nın yerinə 2. Bu olur 4, bu da olur 4 çıx 2. Deməli, 4 faktorial bu, 4-dən 2 çıxıram, 2 faktorial. 4 faktorial 1 vur 2 vur 3 vur 4 deməkdir. Yine buradaki 4 faktoriyalar 1 vur 2 vur 3 vur 4 demektir. 2 faktoriyalar da 1 vur 2 demektir. 2 ile 2 getirdin, 1'i düzlük sırlamaya ihtiyacı yoktur. Bu elə de 24 vuranda. Bu da elə de 12. 24 ile 12 yeri 36. Bu olsun 7 cinsi. Koordinat başlangıcından ve 2-6 noktasından kesen düz xəttin tənliyi yazın. Koordinat başlangıcından kesen düz xəttin tənliyi y bərabər kx'dir.
Ve bize deyir 2, 6 noktasından keçir. Bu x olur, bu y olur. Şimdi biz burada k'nı tapaq. Düsturdan göre k beraber y bölü x. Y neyseydi? 6. X neyseydi? 2. 3. Demeli y beraber kx oldu. K oldu 3. K 3 oldu. 3x. Ve sonra B variantı. 9. Y beraber modulda x funksiyasının grafikleri hansı rüklerde yaşayın? Modulda x. Modulda x'in grafiki budur. Birinci ve ikinci rüklerde. A variantı. Sonra 10. Həcmi 60. Hündürlüyü 3 olan silindirin oturacağının sahasında. Bayağı silindirin sahə düsturunu yazdıq. Hara yazdıq onu? Burada S beraber PR kvadrataş. Sahə düsturu değil mi? Həcmi düsturu. PR kvadrataş. Veya bir tane düsturunu yazdıq indi. Silindirin. V beraber S oturacak vur H. Yani bu silindir oturacağın sahası vurun. Pir kvadratı oturacağın sahası vur hündürlük. Demek ki V neye beraber? 60'a. Buradan S oturacak beraber 60'ı bölürüm H'a. Yani 60'ı bölürüm H 3'dü. S oturacak beraber 20. 20 kvadrat santimetre. Bu da oldu 10. Bir, iki, üç, dört rəqəmlərindən istifadə etməklə düzəldilən rəqəmləri müxtəlif olan iki rəqəmi ədədlərin sayı. Baxın. İki rəqəmin ədəddir. Bu birinci rəqəm, bu ikinci rəqəm. Dörd rəqəmdir. Bir, iki, üç, dörd. Birinci rəqəm bu dörd dənəsindən biri olacaq. Neçə sonundan seçə bilərik birinci? Dörd. Ya bunu, ya bunu, ya bunu, ya bunu. Dördündən biri olacaq. Bir dənəsi ədəd götürdüksə, məsələn, istənilən birini ya bunu ya məsələn götürdük deyə yazdıq bura məsələn. Bir dənə rəqəm doldu. 3 rəqəm qaldı. Bura isə 3 rəqəmdən biri olacaq. Burada yazıram bura 3. Məsələn 4 var 3 12. Məsələn baxın 3 rəqəmlə də götürmək istəyirəm indi. 1-ci, 2-ci, 3-cü. 1-ci rəqəm 4-dən biridir. Biri 7-sə 3-ü qaldı. 2-ci rəqəm 3-dən biridir. Yazdım bura. Bir dənə də istənilən ədəd götürdük buradan məsələn, amma bura 1 yazdıq məsələn qoyduq, bura 4 yazdıq. İndi 3-cünün yerinə ikisindən birini yazacağıq. Olacaq 4 vur 3 vur 2 bərabərdir 24. Yox, 12 vur 2 24. Amma bizdən bunu istəyirdi, biz bunu yazdıq. Cavab oldu 12. Oldu 11. 12. Təsadüfi seçilmiş 2 rəqəm ədədin 10-a bölünməsi ehtimalı tapın. Ədədlərə baxın, 1, 2, 3. Gəldi 8, 9, 10, 11, 12, 98, 99. Baxın, cəmi nə qədərdir burada? 99 dənə. Amma 2 rəqəmli ədəd 90 dənədir. Bu 9 dənəsi bir rəqəmlidir. 90 nənəsi? 2 rəqəmli. Ha, bizə başqa bir rəqəm lazımdır. Baxın bura. Bizə deyir ki, hara getdi? 10-a bölünməsi ehtimalı tap. Hansılar burada 10-a bölünür? 10-dan 99-a qədər 9 dənədir. 10, 20, 30, 40, 50, 60, 70, 80, 90. Dənə 10-a bölünən. Demək 90 dənə deyirəm, 9 dənə çaşdım. 9 dənə. 90 dənədən 9-u bölünür ona. 90-da 9 ixtisar edir 10-da 1. 10-da 1 verə bilər və ya 0-da 1. B variantı. Bu da 12-ci.
13 tərəfləri 10, B bərabər 17, C bərabər 21 olan 3 bucağın sahəsində. Əvvəl yarım perimetr tapıram. A üstə gəl, B üstə gəl, C bölü 2, 10 üstə gəl, 17 üstə gəl, 21 bölü 2. Demek 38 bölüm. Ya 10, düz yazmışam rəqəmləri. 10, 10, 20, 20 üzerine 20, 40, 48 bölü 2. P beraber 24. Heron düsturumuz var. Heron düsturunu bunu həll edəcəyik. P var, P çıx A, P çıx B, P çıx C. P 24'dür. A neçədir? 10. B 17, C də 21. 24 çıx 10. 24 çıx 17, 24 çıx 21. 24, 24'dan 10 çıxdım 14, 17 çıxdım 7, 21 çıxdım 3. Bu rahat yolu vurğuları ayıraq, baxın bura. 24'ü ayıram vurğulara. 2, 12, 2, 6, 2, 3, 3, 1, 14. Cürbəzi yol var, indi mən bu yolu verədim sizə. 14'ü ayıraq vurğular. 2, 7, 7, 1. 7'ni ayıranda 10'da 7'dir. 3'ü de ayıranda 10'da 3'dir. Baxın. 1, 2, 3, 4 tane 2 var burada. 2 üstü 4. Sonra 2 tane 7 var. 7 üstü 2. 2 tane de 3 var. 3 üstü 2. Ayrı ayrı kökten yazar, kökten çıxardık. 2 üstü 4'ten kök 2'nin kvadratı çıxır. 7'nin kvadratı, kvadrat kök yapardı. Vur 7, vur 3. 4 defa 7, 28, vur 3, 84. Bu da belə bitdi. Maşallah, vaxt iyi tutalı. 14. X qara çıx, 3XY bərabər 15. X çıxıç bərabər 3Y. X tapın. Sonra yuxarıdan X ortaya vuruq çıxardıram. Aşağıdan yazırım X çıx 3Y. 3Y bu tarafa keçirirəm. 3'ü de bu tarafa. Bərabər 3. 2 çıx 3 y 3'dir. Yani bunun yerine yazıram 3. 2 vur 3 beraber 15. X neye beraber? 15'i bölür 3'e o deyilir 5. Esselam. Ano. Ha, açıq sualdır. Cevap 5. 15'inciye baxaq. 2 x kvadrat üstü gəl 3. X kvadrat çıx 4. 4 də 2'nin kvadratıdır. Bu həmişə müsbətdir. Bu ifadə həmişə müsbətdir. Çünki kvadrat həmişə müsbətdir. Müsbətin də üzərinə 3 gələndə həmişə müsbət. 3 də müsbət. Həmişə müsbət olur. Demək bu mənfi olmalıdır ki, müsbəti vuranda mənfiyə 0-dan kiçik olsun. X kvadrat çıx 3-ün kvadratı, 2-nin kvadratını vurğulara ayıraq. X çıx 2. X də gəlir ki, 2-yə bərabər 0. Bərabərsi həll edir adi tənlik kimi. X çıx 2 bərabər 0. Bu cür bərabərsi həlli baxın belədir. X bərabərdir 0 çıx 2, X bərabər 2, X bərabər 0 üstə gəlir 2, X bərabər 2. Bəzən şagirdlər zəif olur. Ona görə soruşur müəllim bu 2 hardan gəldi, ona görə məcburam. Biraz geniş izah edəyəm ki, zəif bilənlərdə nəzər almalıyıq. Müəllim vəzifəsidir ki, nəzərə alsın. Mümkün qədər imkan daxilində nəzərə alırıq. Demək burada müsbət oldu, burada isə mənfi oldu. İnterval quraq. Mənfi 2, müsbət 2. Demək bərabərsidir. İşarələr nə olur? Həmişə birinci müsbət olur. X-lər müsbətdirsə yadınızda qalsın. Üzərində kvadrat, nə bilim, 4 nəsə yoxdursa, üstləri tək ədəddə bunlar. X-lər müsbətdirsə işarə belə gəlir. Müsbət, mənfi, müsbət, mənfi belə-belə gedir. İndi belə oldu. Müsbət, mənfi, müsbət. Kiçik bərabər 0 deyəndə mənfi yazdığımız aralığı götürürük. Cavab olur mənfi 2-dən 2-yə düz mötərizəyə. Niyə? Çünki altta bərabər var. Görək 15-də bizdən nə istəyirdi bu? Tam həllərinin sayını tapın. Əvvəl bu oldu bunun həlləri. Həllər çoxluq oldu bu. İndi burada tam ədədlər, bu aradakı ədədlər hansılardır? Mənfi 2 ilə müsbət 2 arasında 0 var. Müsbət 1, mənfi 1 var. Müsbət 2, mənfi 2 var. 1, 2, 3, 4, 5.
5 tane. Tamam. Həlli var. Demek ki, cevap oldu 5. Neçinci idi? 15-ci. Keçək nəyə? 16-ya. Perimetrləri fərqi 24 olan iki oxşar üçbucağın oxşarlıq. Deməli, belə bura P1 yazar. Buna P2 yazar. P1 çıx, P2 bərabər 24. Oxşarlıq əmsalı K'dır. K oldu 4. Demək, baxın bura. P1-i P2-yə böləndə 4 eləyəcək. Oxşarlıq əmsalı o demək. P1-i P2-yə böləndə K'yını yirək. O da bərabər 4. Baxın bura. Burada P2-ni X götürsəm. P1 bərabər 4 vurulsun P2. Yəni 4X. Yəni 4X yazıram onun yerinə. Olur 4X. Çıx. P2-də X də. X də yazıram onun yerinə. Bərabər 24. 4X-dən X çıxdı. 3X bərabər 24. 24-ü bölərəm 3-ə. X bərabər 8. Bizdən görə böyüyün sahəsini istəyirdi. Böyük üçbucağın perimetrini istəyirdi. Böyük üçbucaq P1-dir. 4x. P1 4x. Yəni 4 vur 8. 32. Bu da belə. Keçək növbəti. K-nın hansı qiymətində bu və bu düz xətlər perpendikulyardır. Demək. Y bərabər K1 x üstəgəl B1. Bu düzdür yazın. K2 x üstəgəl B2. Bunu yazıb saxlayın. K1 vur K2. K1 daha doğrusu. Vurulsun. K2. Mənfi 1. Olduqda bunların xətləri nədir? Qrafikləri perpendikulyar. Bu perpendikulyar işarəsidir. Perpendikulyardır. Deməli, K vur mənfi 2. Bərabər mənfi 1 olmalıdır. Buradan K da bərabər. Mənfi 1 böl mənfi 2, o da mənfi 2. Müsbət 2 də 1 daha doğrusu. Mənfi 1 mənfi 1 böl müsbət 2. 2 də 1 də verə bilər. 1-i 2-yə bölüb 0,5 də verə bilər. Əslində belə verməlidir. Demək 18. 2 zərə atdıqda düşən xallar cəminin 5 olması üçün əlverişli halların sayını tapın. Demək, əziz şagirdlər, 20-ci sualda bu 4-cü izah edəndə o zərrlərin atılması üsulunu başa salmıram. Geniş izah eləmişəm də bir də izah eləmirəm. İndi istəsəz gedib oradan geniş baxa bilərsiniz. Bunu qısa deyəcəm. Düşən xalları cəmi 5 olmaz. 1-də 4. Sonra 2-də 3. 1-də 4-dürsə 4-də 1-də ola bilər. 2-də 3-dürsə 3-də 2-də ola bilər. Deməli, neçə dənədir? 1, 2, 3, 4. Əlverişli hal oldu 4 dənə. Cavab 4. 19. X, Y, Z natural ədədlər və 4X bərabər, 3Y bərabər 2Z olursa X, Y, Z, Z cəmini ala biləcək qiymətləri tapın. Deməli, natural ədədlərdirsə 4-ə 3-ə 2-yə bölünən bir dənə 12 götürək. Məsələn, bərabər 12. İndi bu da bulan ən kiçik qiyməti olacaqdır 12. 4-ə 3-ə 2-yə bölünən ən kiçik qiymət 12-dir. Demək, buradan Z nəyə bərabərdir? 12 böl 2. 6. Y nəyə bərabərdir? 12 böl 3. 4. X bərabər 12 böl 4. X, Y, Z. 3 üstə gəl, 4 üstə gəl, 6. 13. Bu da olsun 18-in, yox, 19-uncunun cavabı. Keçək 20-yə. A kiçik 0, B böyük 0 olarsa açıq 1, açıq B, B üstə gəl 1. Bu ifadəsini sadələşdirin. Sadələşdirək. Açıq 1. Deməli, baxın, A mənfidirsə, deməli, A 1-dəndir. 0-dan kiçikdirsə, demək, A 1-dən də kiçikdir. Söz yox. Olacaq, moduldan çıxanda birinci böyədə çıxar. Olur 1 çıxan.
A mənfi B müsbət. Deməli B A'dan böyükdür. Olacaq nə? B çıxa. B müsbətdir. B'nin də üzərinə bir yanaşdı müsbət elədiyindən bu formada yazırıq. Mötərizən asada B'lər gedəcək. Deməli bu nə oldu? 1 çıx A. Mənfilər toxuşur olur. Üstə gəl A. Bu da üstə gəl 1. Aydın məsələ ki, A'lar gedib. 1 üstə gəl 1 də 2. Bu da 20. Uyğun tərəflər paralellən bucaqlardan biri digərinə 20 dərəcə kiçikdir. Məsələn, uyğun tərəflər paralellən bucaqlar. Biri digərinə 20 dərəcə kiçikdirsə, alfa çıx betdə. Bu oldu mənfi 20 dərəcə. Və yaxud da belə yaza bilərik. Betdə çıx alfa bərabər 20 dərəcə. Uyğun tərəflər paralellən bucaqlarında cəmi neçə dərəcə olur? 180 dərəcə. Toplayanda üstə betdalar getdi. 2 alfa. Mənfi 20 ilə 180 toplayanda eləyir nə? 160 dərəcə. Alfa bərabər 160 bölü 2. 80 dərəcə. Bu zaman dərəcə üstündən kvadrat dərəcə. Alfa 80-dirsə betda da 180 çıx 80 olacaq. Betda bərabər 100 dərəcə. Çünki ikisinin cəmi 180. Kvadratlar cəmi alfanın kvadratı üstə gəl betdanın kvadratı. Yəni 80-in kvadratı üstə gəl 100'ün kvadratı. Da bunu da hesablamasın. Siz edin. İndi baxaq neçinciyə? 22'ciyə. 2,5 çıx 1,5'dən mənfi deyirəm. Məsəl istəyirəm 0,5'i ortaq vuruq götürürüm. 0,5'i ortaq vuruq götürürüm. Nə olur vurulsun? Burada nə qalır? Köşkdə 5 çıx, köşkdə 3. Bu ikisindən də vurdu, çaşdım. Bu arada vurmadı. Bu ikisindən də köşkdə 2-ni ortaq vuruq götürürüm. Yəni o köşkdə 5 deyil, köşkdə 3 qalır. Bu da bütöv kökün içərisində. Əvvəl bunu həll edək, sonra buna vuraq. Görək. Başımıza nə gəlir? 0,5-i vururam 2-yə. Böyük kökü yazıq. 0,5-i vururam 2-yə. Onu vurdum buna. Köşkdə 5 çıx köşkdə 3-ü də vururam. Köşkdə 5 çıx köşkdə 3-ə. A çıx B-nə, A üstə gəl B-yə vuranda olur A kvadrat çıx B kvadrat. Yəni bunu buna vuranda olur köşkdə 5-in kvadratı çıx köşkdə 3-ün kvadratı. Kvadrat kökü aparır. Burada qalır 5 çıx 3 bərabər 2. Demək bunu vurduq. Bunu elədi 2. Böyük kök yerindədir. 2-ni 0,5-ə vururuq, eləyir 1. 1 vur 2, o deyir 1 vur 2, o deyir kökdə 2. Demək, əziz şagirdlər, baxın bura. Bunun cavabı oldu kökdə 2. İndi kökdə 2-ni vururam buna. Eyni kökün içində yazıram. 2 vur. 2 üstə gəl kökdə 3. 2-ni 2-yə vururam. 4. 2-ni kökdə 3-ə vururam. 2 kökdə 3. 4 üstə gəl 2 kökdə 3-də kökdə 3 üstə gəl 1-in kvadratıdır. Kvadrat kökü aparır. O kökdə 3 üstə gəl 1. Əssalam. Bu niyə elə oldu? 4 üstə gəl 2 vurur. Kökdə 3 vur 1 deməkdir. 4-ü yazıram 3 üstə gəl 1, 3 üstə gəl 2 vur, kökdə 3 vur 1. Bu, kökdə 3-ün kvadratıdır. Bax bu. Bu, 1-in kvadratıdır. Bu da 2 vur, kökdə 3 vur 1. Elə ki, A kvadrat üstə gəl B kvadrat, üstə gəl 2 vur A vur B, bizə A üstə gəl B-nin kvadratını verir. Yəni, A üstə gəl B-nin kvadratı. Kökdə 3 üstə gəl 1-in kvadratı. Yəni bunu buradan aldıq. Bu belə olduysa. İndi baxaq. 23-də A və B ədədləri arızıl tam ədədlər olarsa şəkillər əsasən A üstə gəl B-ni tapın. 2-ni göndərək kökün içərisinə.
Olur. 2'nin kvadratı var 5. 4 var 5. Köşkte 20. Köşkte 20 4'ten böyük. Eleş belediyede. Köşkte 20. Köşk hatta 16 ile köşk hatta 25'in arasında. 16'dan 4 çıxır. 25'ten de 5 çıxır. Demek bakın bura. A oldu 4. B de oldu 5. A beraber 4. B beraber 5. Arzular edilirdi. A üstüne gel B. 4 üstüne gel 5. 9. Bu da böyle. 24. Ay biraz. Neymiş ki? İşte öyle. Bir de 24'te bizim için neler var? Bakın aziz şakitler. Emeğe hürmet alamet olarak kanala abone olmayı unutmayın. Kanala çok yığıldıqca, ben de hevesden video derslerden çok izah ederim. Demek ki AB ve AD çevreye toxunanlar C noktası çevre üzerindedir bildik. Deməli BC ilə CD bərabər. Bura ilə bura bərabər. İndi buranı verib 125 dərəcə. Bu da olacaq. Bununla bu bərabərdir axı. Demək ki bu da olacaq 125 dərəcə. Toxunanlar da eyni olur. Bununla da bu bərabər olacaq. Bu belə. Deyir nəyi tap? Bucaq A. Ha bura yazaq alfa. Baxın bu qövs betdə götürün. Toxunanlar çəkilibsə bu ikisinin cəmi 180 dərəcə olur. Bu belə, bu dəqiqdir. Sonra biz bunu tapsaq 4 dənə bucağın cəmi 360. Biz bunu tapsaq alfanı taparıq. Demək bura betdədirsə bura olacaq betdanın yarısı. Yəni bu daxilə çəkilmiş bucaq qövsün yarısı olur. Demək ki belə. Bak, bu 4-ünün cəmi 180 dərəcədir. Alfa üstə gəl 125. Üstə gəl 125. 180 deyirəm 360. Alfa 120 125 bir də betdə böl 2. Bərabər 360 dərəcə. Betdanın yerinə də 180 çıxalfa yaza bilərik. Betdə bərabər 180 dərəcə çıxalfa. 180 dərəcə çıxalfa yazıram bax bunun yerinə. Deməli alfa üstə gəl bu ikisini topla. Deməli üstə gəl 180 çıxalfa bölü 2 bərabər. Bu ikisini toplasam 250 eləyir. 250 keçirirəm oyuna. 360 çıx 250. Demək belə niyyətdə. Bu məxrəzi 1 yazıb ortaq məxrəzə gətirə bilərəm. 250-dən də 360-dan 250-ə çıxanda 110 dərəcədir. Hər tərəfi vuraq 2-yə. Baxın 2 vur. 2 vur. Məxrəz 2 idi ona görə. 2 vur. 2-dən 2 getdi. 2 alfa üstə gəl. 180 dərəcə çıx alfa bərabər 2 vur 110. 220 dərəcə. 2 alfadan alfa çıxdım. Alfa 220 dərəcədən də 180 dərəcədən çıxıram. 40 dərəcə. Bu da belə. Bu da tapıldı. Görək 25. Bunu biraz böyük eləyəsin. Sıfırdan %65'in kvadratı üstüne 2 var. Sıfırdan %65. O sıfırdan %15. Üstüne sıfırdan %15'in kvadratı. Bu. Bununla bunu toplayacağım. Olur sıfır tam. Yok yok toplamayayım. Kalsın. Problem yaradır bize. Sıfırdan %9. Üstüne sıfırdan %4'ün kvadratı çıx. 4 var sıfır tam. %9 var sıfırdan %4. Baxın belə bir üstürümüz var. A kvadrat üstə gəl 2 vur A vur B üstə gəl B kvadrat. Bərabər A üstə gəl B'nin kvadrat. Bax bu üstür budur. A kvadrat 2AB B kvadrat. Olur nə? 0-dan %65 A üstə gəl B'nin kvadrat. 0-dan %65 üstə gəl 0-dan %15.
Şagird deyir müəllim, bəs bu hara getdi? Buradakı necə ikabı gizləndi düsturun içərisində? Bunlarda gizləndi, yox oldu. İndi baxaq buna. A üstə gəl B'nin köməkçi düsturumuza belə. A üstə gəl B kvadrat çıx. 4 vur A vur B. Bizə A çıxsın B'nin kvadratını verir. Yəni A çıx B kvadrat bərabər buna. Bax A üstə gəl B kvadrat çıx. 4 vur A vur B'dir. İkin qatırıq yerinə. A çıx B kvadrat. A'nın yerində bu deyənir. B'nin yerində bu deyənir. Olur 0,9 çıx B. 0,15. Yox. %4. %65 ile %15 toplayanda 20 ise 0'dan %80. Bir deyil et çalışmıyor. Üzürü sayın burada çıxmaymış sen deme. Çıxmasa burada da çıxmamış. Ha, çıxan deyil 0'dan %50. Axırını 0 yazılmayacak söz. 0'dan %9 ile %4 çıxanda 0'dan %5. Kvadratı kvadrat. Eyni metodoloji salata bunlar 0'dan %50, 0'dan %5 kvadrat. Virgülleri sildim oldu 50 böl 5'in kvadrat. O da 10'un kvadrat. O da 100. Hələlik bu kadar. Aziz şagirdler, aziz balalar. Sağ olun Allah amanında.